Sosial media ilə bağlı qanun deyəsən çıxmışdı da mən Bəli, bilənə. amma Nə oldu o qanun amma niyə o işləmir? qanunda daha çox o təhqir, Təhqir idi, böhtan, bu anlaşıldı. elementlərin qarşısını almaq üçün hüquq buradan müdaxilə eləyir. Amma sosial media İşləyirmi o məsələsinə, qanun? sosial media məsələsinə Aha. iş hüquq qanunu işləyənməz tam mənada. Ona görə Vəssalam, ki, bax bunun budur. subyektləri çoxsu Bakıda oturmur. Yəni konkret hüquq, konkret insana müraciət eləyir, əməli törədənə. Əməli törədənin kimliyi bəlli olmursa, məchul-dursa, O zaman nə mənası var başqa idi onda ölkədə, bu amma qanunun? əməli burada törədənlər heç olmasa bundan qarşısını almaq üçün belə bir hüquq bu məsələyə müdaxilə eləyir. Hüququn borcu müdaxilə eləməkdir. İndi nə dərəcədə effektli onu təmin eləyir, başqa şey. Amma sosial media məsələsi də bu da cəmiyyətin dünya görüşünün bir aynasıdır. Yəni bu onsuz da bir fenomendir. Bunu Çin də qəbul eləyib, hamısı qəbul eləyib. Dünyanın bütün ölkələrində bu var. Bu fenomendən necə istifadə eləməkdən var? Məsələn, maşından avtoş kimi də istifadə eləyə bilərsən. Bir nəqliyyat vasitəsi kimi hansısa bir hədəfə çatmaq üçün, insanlara fayda vermək üçün, yük daşımaq üçün istifadə eləyə bilərsən. Sən bunu avtoş kimi istifadə eləyirsənsə, gedib hardasa qəziyə uğrayasan da, hardasa öləsən də, kimisə öldürəsən də, demək sən cinayətkar kimi olasın. Sosial mediada əslində bizi avtoşluq eləyənlərin meydanına çevrilir. Biz ora bir çərçivələri qoymağımız da imkansızdır, çətindir. Amma eyni zamanda sosial media həm də xeyli istedadlı adamların tapılmasına imkan yaradır, müzakirəyə imkan yaradır. Biz özümüz, əslində burada problem nədir? Deyək, cəmiyyətin müəyyən dərəcədə düşünən insan kateqoriyasında olan fərdləri burada yön verməyə çalışmalıdır. Burada mövzuları dəyişməyə çalışmalıdır, aktuallaşdırmalı. Televiziyada belədir. Səhərdən axşam baxırsan proqrama, xəbərlər, şou veriliş, filan müzakirə, filan deyək ki, iç xəbər, filan problemlərlə bağlı sosial verilişlər. Amma içində bir dənə də hansısa bir maarifləndirici, hüquqi maarifləndirmə verilişidir. Tutaq ki, ya bir fəlsəfi söhbətdir. Bu başqa bir məsələ. Demək, sən də orada o pəncərədən ora daxil olmalısan, orada atmosferi dəyişməlisən, ora oksigen gətirməlisən və bütün Azərbaycan ziyalıları, Azərbaycanı düşünən insanları, sağlam əqidəli, həyata baxışı normal olan, cəmiyyətin bu gedişində deyək ki, müəyyən dərəcədə neqativləri doğru təhlil edən insanlar sosial şəbəkə üzərindən cəmiyyətin maariflənməsinə, lazım olanı götürəcəyi, maariflənməsinə xidmət edən cəsarətli addımlar atmalıdır.